Hər kəsə salam, Dövlət İmtahan Mərkəzinin bugün keçirdiyi 11-ci sinif buraxılış imtahanının riyaziyyat bölməsinin suallarının izahına baxacaq. Düzdür, hələlik tam suallar əldə olunmayıb, amma hissə-hissə inşallah kanalda paylaşacağım. Bugün əldə elədiyim suallar bunlardır. Birinci sualda belə bir düz bucaqlı 3 bucaq verib, bucaqlarını verib, alfa və beta, buranı A, buranı B verib və bizdən A böl B-ni istəyir. Eyni zamanda bizə kosinus beta çıxaq, sinus beta bölünsün, kosinus beta üstə gəl sinus beta bərabər 3-də 1 olarsa və belə bir düz bucaqlı 3 bucaq A böl B-ni tapmaq lazımdır. Uşaqlar, burada nə eləmək olar? Bunu iki cür yolla həll eləmək olar. Birincisi, bu düz bucaqlı 3 bucağa görə kosinusu, sinusu taparıq, gətirib burada və yaxud da yerinə qoyarıq. Amma mən nə eləmişəm? Bunu hər tərəfini, bunu da kosinus beta-ya bölmüşəm. Böləndə bu 1 verər bizə, bu bizə verər tangens beta. Bunu da böləndə bu yenə 1, burada da olur tangens beta yenə. Buradan da bunu çarpaz vuranda olur 3 çıxaq 3 tangens beta bərabərdir 1 üstə gəl tangens beta. 4 tangens beta bərabərdir 2, tangens beta bərabərdir. Deməli 2 bölək 4-dür, o da 2-də 1-dir. Düzdürmü? İndi bizdə tangens beta var. Bizdə tangens beta nədir? Qarşıdakı katetin bitişik katetə nisbəti. Elə tangens betanın özü ilə A böl B-yə bərabərdir. Yəni A böl B bərabərdir tangens betaya, o da bərabərdir 2-də 1-ə. Sonra ikinci sualda Z1 bərabərdir 1 çıxıyı, Z2 bərabərdir mənfi 1 üstə gəl i olarsa, Z1 böl Z2-nin argumentini tapmaq lazım. Bunu böyle bölsək, burada bununla bunu yeri dəyişsək, bu i çıx 1 olar, bununla bu ixtisar düşər, cavab mənfi 1 qalar. Deməli, argument tapanda biz bilirik ki, A üstə gəl, Z bərabərdə A üstə gəl, B-nin argumentini tapanda bizdə mənfi 1-dir, düzdür. Mənfi 1 üstə gəl 0 idi da bu. Yəni, bunun B-si yoxdur. Sinus alfa nədir? B böl R, ona görə 0-ı mən 1-ə bölürəm, R-ə. Bu olur, deməli, 0. Kosinus da A böl R-dir, yəni mənfi 1-i 1-ə bölürük, cavab mənfi 1. Deməli, sinusun 0, kosinusun mənfi 1 olduğu qiymət nədir? 180-dir, yəni alfa P-dir və yaxud da 180 dərəcə. Üçüncü sualda deyir, belə bir funksiyada B parametrin hansı qiymətdən funksiya yalnız mənfi qiymətlər alır. Biz bilirik ki, bu kvadratik funksiyadır, aşağılar. Kvadratik funksiya nə vaxt mənfi qiymətlər alır? Deməli, A kiçikdir sıfırdan, yəni x kvadratın əmsalı mənfi olsun, həqiqətən mənfidir və diskriminant sıfırdan kiçik olanda. Amma məsələn, burada A sıfırdan böyük olsaydı, onda D-ni sıfırdan kiçik götürüb, bunun bütün A sıfırdan böyük olsaydı, D-ni sıfırdan kiçik götürüb, bunun müsbət qiymət, onda da yalnız müsbət qiymət alacaq. Yəni, mənfi qiymət alması üçün A sıfırdan kiçik, D sıfırdan kiçik olmalıdır. Müsbəti də soruşsaydı uşaqlar, A sıfırdan böyük, D sıfırdan yenə kiçik olmalıdır. Nəysə, baxaqın diskriminantımıza, buradan 2-ci B kvadrat, B-ni yenə budurub, çıxaq 4 vur, mənfi 1 vur, mənfi 9, kiçikdir sıfırdan. Bunu müxtəsərin köməyi ilə açsaq, bunu da çıx 36 eləyər, sadələşdirsək belə bir kvadratik bərabərsizlik alarıq. Bunun kökləri nədir? Mənfi 2 ilə 10. Düzdür. Ədəd oxunda mənfi 2, 10-u qeyd edəyərik. Müsbət, mənfi, müsbət. Bizə mənfi interval lazımdır. Cavab mənfi 2-dən 10-a qədər. Dördüncü sualda belə bir loqarifm düşüb. Deyir, bu loqarifmi sadələşdirmək, qiymətini hesablamaq lazım. Biz bilirik ki, arada çıxma olanda bölmədi. 36-nı 4-ə bölürük, 9 eləyir. Sonra 81, 9-un kvadratı da, düzdür, bu loqarifmə 9 olduğu kimi saxlayıram. Sonra bu 2 qabağa gələ bilir axı. 2 loqarifmə 9 bölək, loqarifmə 9. 10-luq loqarifmə 9-lar gedər, cavab qalar 2. Sonra 5-ci sualda belə bir üstü tənlik verir. Bu üstü tənliyi həll eləmək lazımdır. Burada 16-da 1 nədir uşaqlar? 2 üstü mənfi 4 deməkdir də, düzdür. Əsaslar indi üstlər bərabərdir. X üstə gəlir 2, mənfi 4, x buradan mənfi 6 olar. Sonra 6-cı sualda sinus x bölünsün kotangens 73 bərabər kotangens 17 tənliyini həll eləmək lazım. Deməli, buradan sinus x bərabərdir. Bunu buna vuraraq kotangens 73 vur kotangens 17. Uşaqlar, kotangens 17-ni çevirmə düsturuna əsasən yazmaq olarmı ki, kotangens 90 çıxaq 73. 90-da ad dəyişər, onlar tangens, birinci örüb tangens 73. Yəni, burada kotangens 17-nin yerinə gətirib tangens 73 yazırıq. Bu da tangens alfa, kotangens alfa hasili əsas eyniliyə görə 1-dir. Onda sinus x bərabərdir 1-ə, x də bərabərdir, bu xüsusu aldı, pi bölü 2 üstə gəl 2 pi k. 7-ci sualda bərabəri yanına trapesiya verilib. Bu, deməli, yan tərəfi 2-dir, ortaq həddi 6 olarsa perimetri soruşur. Deməli, ortaq hədd nədir? Oturacaqlar cəminin yarısıdır. A üstə gəl 1 bölü 2 bərabərdir 6. Buradan A üstə gəl 1, 12-dir. Yan tərəflərdə 2-dirsə, onda perimetr 12 üstə gəl, 2 üstə gəl, 2, cavab eləyər 16. 8-ci sualda belə bir sual verib, bunun deyir ki, sadələşdirmək lazım və qiymətini hesablamaq lazım. 44-ü 4 vur 11, 99-u 9 vur 11 şəkildə yazsaq. 3 vur 2 kök altı 11, 4 vur 3 kök altı 11. Kök altı 11-lər gedər. 3, 2, 6, 4, 3, 12. 12 ilə də 6 ixtisar düşdə cavab 2-də 1.
Sonra belə bir ifadə verib 9-da natural ədədlər bölməsinə aiddir. Bu ABC çıxaq BAC bərabər 360 olarsa A üstə gəl B-nin ən böyük qiymətini tapmaq lazımdır. Bu təhlil yonluq 100'dir. 100A üstə gələk 10B, yəni təhlil yonluq üstə gəl C. Bunda 100B çıxaq olacaq. Niyə? Üstə gəlmə olmalıdır, amma qabaqda mənfi var deyə çıxaq ona, çıxaq C olur. Bərabərdir 360-a. Burada C-lər gedər uşaqlar. Düzdür? 100A'dan, deməli 10A çıxanda qalar 90A, 10B'dən də 100B çıxanda mənfi 90B. Bərabərdir 360. Hər tərəfi 90'a bölsək, A çıx B bərabərdir 4. Burada 4 olması üçün A9, B5, A8, B4 olar. Bizə ən böyük qiymət tap deyirdi. Elə A9, B5 qiymətində A üstə gəlbi 14 olar. 10-cu sualda silindirin ox kəsiyin sahəsi oturacağın sahəsində bərabərdir. Tam səthin sahəsi oturacağın sahəsində neçə dəfə böyükdür? Deməli, silindirin ox kəsiyi nədir uşaqlar? Silindirin ox kəsiyi düz bucaqlıdır. Yəni, bura 2 yerdir, bu da bu silindirin hündürlüyüdür. Yəni, ox kəsiyin sahəsi H-vuraq 2 yerdir, yəni 2H yerdir başqa sözlə. Oturacağın sahəsində bərabərdir. Oturacağın sahəsində PR kvadrat. Yəni 2HR bərabərdir PR kvadrata. Buradan ixtisarlara aparsaq 2H bərabərdir PR-ə. İndi tam səthinin sahəsi oturacağın sahəsindən neçə dəfə böyükdür? Yəni S tam bölək S oturacaq. S tam nədir? 2S oturacaq üstə gəl S yan. S oturacağın yerinə PR kvadrat yazıram. S oturacağın deməli 2PR kvadrat üstə gəl S yan 2PRH. Buradan deməli nə edirik? 2PR ortaq vuruq çıxarsaq qalar R plus H bölək PR kvadrat. Burada ixtisarlara aparsaq, 2 vuraq R plus H bölək R. Bunu vurub açsaq, 2R üstə gəl 2H bölək R. Bu da 2R üstə gəl 2H. Deməli, 2H'ın yerinə uşaqlar, burada biz almışıq axı, PR. Gətirib qoysaq, R ortaq vurub çıxarsaq, R-lər gedər, cavab 2 üstə gəl P alınar. Sonra 10-cu sual, bu qədər. Gələyin növbəti 11-ci sual. Müstəviyə çəkilən mailin uzunluğu 20 cm, proyeksiyası 10 cm. Bu mailin müstəvi ilə əmələ gətirdik, bucağı tapın. Bu müstəvidir hər hansı. Bu müstəviyə çəkilən mail bura 20'dir. Düzdür. Proyeksiyası 10'dur. Onda bu da 90 dərəcədir. Bu şeydir. Hündürlükdür. Perpendikulyardır. 30 dərəcəli bucaq qarşısı katiyyət hipotenuzun yarısıdır. Yəni bura nağdı 10'dursa bura garanti 30 dərəcədir. Bura 30'dursa onda bura 60 dərəcə olar. Bunu belə də yazmaq olar. Başqa da, məsələn, bu hündürlüyü də tapmaq olar 10 kökdə 3 və yaxud da bu 30 dərəcə xassəsindən başqa yazmaq olar ki, deməli, qarşıdakı katedin hipotenuza nisbəti sinus, bura məsələn, alfa deyərik bir dənə. Onlar, məsələn, sinus alfa bərabərdir 10 bölü 20, o 2-də 1, alfa 30 olar. Bura 30-sa avtomatik bura 60-dır. Yəni, mailin müstəvi ilə əmələ gətirdi, bucaq 60 dərəcədir. Sonra 13-cü sual ədədi silsiləyə aiddir. A5 üstə gəl A7 bərabərdir 51 çıxa A2-dir və AN bərabərdir 3 üstə gəl K çıx 2 vur N olarsa K plus D-ni tapın deyir. Uşaqlar, burada ne yiyək? Bax, burada gəlin N-nin yerinə 1 yazsaq, N-nin yerinə. Onlar A1 bərabər 3 üstə gəl K çıx ki, onlar bununla sadələşdirilən 1 üstə gəl K. N2-də də onlar 2K-1. Yəni, gətirdik burada, N-nin yerinə 2 yazdıq. Oldu mu? D nədir? Silsilə fərqidir da. A2 çıxaq A1. A2-dən A1-i çıxsaq, qalar K-2. Oldu? Bunu burada saxlayaq. Sonra qaydaq bura. Bunların hər birini A1-ə görə açıq yazaq. Onlar A1 üstə gəl 4-dir, üstə gəl A1 üstə gəl 6-dir, bərabərdir 51 çıxaq, A1 çıxdı, qabaqda mənfi var deyə burada çıxma olacaq. Onda bunu sadələşdirsək, bu A1-ləri deyini bu yana keçirsək, onlar 3 A1 üstə gəl 11-dir, 51-dir. Sonra nə edirik? A1-in qiyməti bizdə var, 1 üstə gəl K, D-nin qiyməti də var, K-2, gətirək yazaq. Sadələşdirsək bunu 14K bərabərdir, 70K bərabərdir 5 alarıq. Oldu. K-nı 5 tapdıqsa avtomatik D-ni tapa bilərik. D K-2 də axı. D olar 3. Onda K plus D bizə 8 verər. 13-cü sualda belə bir tənliklər sistemi verib bunu həll eləmək lazımdır. İkinci tənliyi 2-yə vurub tərəf-tərəfə toplasam belə bir kvadrat tənliyi alaram. Onlar x kvadrat üstə gəlir. 2x bərabər 8. Sadəcə mən 8-i sola keçirmişəm. Bunun kökləri mənfi 4, bir də 2-dir. Mənfi 4-ü gətirib burada yerinə yazsaq. Mənfi 4 çıxır y bərabərdir 1. Y bərabərdir mənfi 5-ə. 2-ni də yazsaq, y bərabərdir 1 olar. Onu demək, tənliyin kökü nədir? Mənfi 4, mənfi 5, bir də 2, 1. Sonra 14-cü sualda da belə 1 bizə çevrilib, çevrə verilib. Çevrədə deyir ki, çevrəyə 2 dənə kəsən çəkilib və MC 8, CD 10, MA x-dir, bu axtarılır. AB də 7 olarsa, bax, bu x-i tapmaq lazımdır. Biz asanlıqla bilirik ki, 8 vuraq ümumi, yəni 18, 8 üstə gəl 10, bərabərdir x vuraq x plus 7. Buradan da x kvadrat üstə gəl 7x, bu da 144-ü keçirdik bir yana. Bunu diskriminata da getmək olar, V7-lə də yazmaq olar. Mən V7-lə yazmışam. Tənliyin kökləri mənfi 16, 9-dur. Təbii, ölçü mənfi ola bilməz. Ona görə x bərabərdir 9 olacaq. Hələlik, bu qədər 14 sual əldə eləmişəm bunların izahıdır. İnşallah
sualların qalan o sualların izahı da kanalda paylaşılacaq. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Diqqətinizə görə çox sağ olun.